Yayın ən isti ayı son illərin ən isti günlərini yaşayırıq. Hidrometeoroloqlar bunu cənubdan isti hava kütlələrinin ölkə ərazisinə daxil olması ilə izah edirlər. Havanın temperaturu neçə dərəcəyə dək yüksələcək? İsti hava şəraiti nə vaxta qədər davam edəcək və isti havanın təsirindən necə qorunmaq olar? Ətraflı növbəti sujetdə. Hazırda ölkə ərazisində isti hava qeyd olunur. Cənubdan hərəkət edən isti hava kütləsinin ölkə ərazisinə təsiri nəticəsində həftə sonuna qədər havanın temperaturunun 40 dərəcəyə də yüksələcəyi, bəzi ərazilərdə isə 40 dərəcədən də yüksək olacağı proqnozlaşdırılır. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə ölkə ərazisində isti hava şəraiti avqustun 12-sinə dək davam edəcək. Havanın maksimal temperaturun Bakıda və Abşeron yarımadasında 37-40, bölgələrdə 35-41, Naxçıvan Muxtar Respublikasının və Mərkəzənin rayonlarının bəzi illərində 42-44, dağlıq rayonlarda isə 28-33 dərəcədə yüksələcəyi gözlənilir. Çox isti hava əsasən insanın ürək-damar sistemi üçün problemləri yaradır. Yüksək hərarətdə istənilən fizika aktivlik, hətta piyada gəzmək belə tərləməni və orqanizmin su itkisini artırır. Bəs isti havanın fəsadlarından necə qorunmaq olar? Günorta 11 ilə axşam saat 5 arasındakı saat intervalında isə günəş şüaları yer kürəsində düz buzaq altına gəldiyinə görə bunun verəcəyi fəsadlar daha çox olar. Açıq rəngli geyimlərdən rahat geyimlərə üstünü görsünlər. Şapka taxsınlar ki, günəş şüaları birbaşa beyin damarının təsirini qarşısını alsınlar. Bol-bol maye qəbul etsinlər. Kalorisi yüksək olan qidalardan uzaq dursunlar. Spirtli içkilər, hər hansısa bir enerji içkiləri və digər qrup sərinləşdirici içkilərdən tamamen uzaq dursunlar. Enerji içkisi və spirtli içki qəbul edən insanlarda digər insanlara nisbətən miokard infarkt riski ciddi şəkildə artmış olur. Durğun və rütubətli hava şəraiti günün bəzi saatlarında bürkülü hava yarada bilər. Bu, əhali üçün əlverişsizdir. Belə havalarda insanların ən çox üz tutduğu məkanlardan biri də parklardır. Parklarda sərinliyi isə yaşıllıq və fəvvarələrin fəaliyyətindən asılıdır. Fəvvarələr işləyirdi səhər saat 8-in yarısından 10-a qədər, bir də axşam 5-dən 9-a qədər. Lakin bu son vaxtlar havaların isti keçməyi ilə əlaqədar, yay mövsümünün başlamayı ilə əlaqədar fəvvərlərin qrafikində dəyişiklik edilmişdir. Əlavə olaraq günorta vaxtlarında da birdən 3-ə qədər, axşam tərəfi isə saat 5-dən 11-ə qədər fəvvərlər işləyir. Əlavə olaraq 6-cı bazar günləri isə axşam saat 6-dan gecə saat 12-yə qədər işləyir fəvvərlər. Fövqəladə Hallar Nazirliyi isti hava şəraitindən əlaqədar əhaliyə müraciət edərək vətəndaşları yanğın təhlükəsizliyi qaydalarına ciddi əməl etməyə çağırır. Yüksək temperatur həmçinin baş gicəllənmə, əzginlik və süslü hissi yaradır. Baş Dövlət Yol Polis İdarəsi də isti havalarda avtomobil idarə edən sürücülərə çağırış edib. Nəqliyyat vasitələrinin texniki vəziyyətinə diqqət yetirməyi, yol boyu qaydalara ciddi riayət etməyi, yorğun yuxusuz halda sükan arxasına əyləşməməyi, günün nisbətən sərin vaxtlarında yola çıxmağı, 2-3 saatlik fasiləsiz hərəkətlərdən sonra Dövlət Yol sənər postlarına dayanaraq qısa müddətli istirahat edə bilərlər. Həmçinin Respublika əhəmiyyətli avtomobil yollarındakı stasionar postlarda hərəkət iştirakçılarına əl-yüz yumaq, sərinləmək, qısa müddətli istirahat etmək üçün müvafiq şərait yaradılıb. Qeyd edək ki, qanunvericiliyə əsasən havanın temperaturu 41 dərəcədən yüksək olarsa, açıq havada işləyənlər iş prosesini dayandırmalı, işə götürənlər tərəfindən işçilərə sərinləmək üçün fasilələr verilməlidir. Ağcəl Əsgərli, Rahil Bəhluzadə, Ələkbər Baxşıyev, ATV Xəbər.